Aztelekom xidmət ərazisində çətin coğrafi relyefdə yerləşən rayon mərkəzindən uzaq, rabitə qurğularının quraşdırılmasında ciddi maneələr olan ərazilər telefonlaşdırılır. Coğrafi relyef baxımından ucqar ərazidə yerləşən belə kəndlərdən biri də Qubanın Xaltan və Utuq kəndləridir. Utuq kəndi dəniz səviyyəsindən 1400 metr yüksəklikdə, rayon mərkəzindən 80 km məsafədə yerləşir. Payız-qış aylarında gediş-gəlişin çətin olduğu bu kəndə yol sıldırım qayalardan və dərələrdən keçir. Kəndin belə ucqar ərazidə yerləşməsinə baxmayaraq, kənd rayonun turizm potensialı böyük olan kəndlərindəndir. Bu kənddə sağlamlıq və termal turizmin, eləcə də ekoturizmin inkişafı üçün geniş imkanlar mövcuddur. Bütün bunları nəzərə alaraq rayon mərkəzindən 50 km məsafədə yerləşən Qonaqkənd kəndindəki elektron ATS-dən dağ və dərələrdən keçməklə 20 km məsafədə Xaltan kəndinə fiber optik kabellər çəkilərək elektron ATS quraşdırılıb. Bu elektron ATS-dən 10 km məsafədə avadanlıq qoyulmaqla rayonun Utuq kəndi telefonlaşdırılıb. Tutumu 112 nömrə olan bu elektron ATS-dən yeni transmissiya avadanlıqları vasitəsilə abunəçilərə rabitə və geniş zolaqlı internet xidməti göstərilir. Kənd sakinlərinin geniş zolaqlı internet xidmətinə olan tələbatı nəzərə alınaraq, tutumu 48 nömrə olan mini elektron ATS istifadəyə verilib. Eyni zamanda fiber optik kabel vasitəsilə istifadəçilərə yüksək keyfiyyətli internetdən istifadə imkanı yaradılıb. Bildiyiniz kimi, Aztelekom regionlarda fəaliyyət göstərir. Və əhatə dairəmizin bəzi hissələrində çətin coğrafi relyefdə yerləşir. Buna baxmayaraq, həmin ərazilərdə həm telefon, həm internet şəbəkələrinin qurulması istiqamətində mütəmadi olaraq işlər aparılır. Rayon mərkəzindən uzaq olan kəndlərdə də dayanıqlı rabitə və keyfiyyətli xidmətlə müştəri məmnuniyyətinin artırılması hədəflərimizdən biridir. Bundan sonra da digər rayonlarda da bu tipli işləri davam etdirəcəyik. Qubanın qədim kəndlərindən olan Utuq kəndində əhalinin sayı 350 nəfərdir. Kənddə 60 şagirdin təhsil aldığı bir tam orta məktəb var. Məktəbin direktoru Şaiq Nəcəfov kəndə geniş zolaqlı internetin verilməsinin təhsilin səviyyəsinə yüksək təsir göstərəcəyini bildirir. Respublikamızda gedən bu islahatlarla, bu irəliləyişlərlə bağlı, bu da bizim kəndimizdən yan keçmir. Bizim kəndimiz Quba rayonunun ən uzaq kəndi sayılır. O rayon ərazisindən 80 km uzaqlıqda yerləşir. Buna baxmayaraq bizim kəndimizdə internetdir, telefon xəttidir, rabitədir, həmişə vaxtı-vaxtında işləyir. Biz bundan yüksək səviyyədə istifadə eləyirik. Bundan bütün cəmaatımız telefondan, rabitədən, internetdən yararlanırlar. Həm də bizim bu internetin bizim kəndə çəkilməsinin ən mühüm nə deyərlər, ondan ibarətdir ki, məktəb şagirdləri bundan çox yaxşı istifadə edirlər. Təlimin, təhsilin inkişafında bizə çox köməklik göstərir.